Sözlər tarixi dəyişdirə və yenidən yaza bilməz. Əsası populizm olan bu ifadələri rədd edirik. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitter səhifəsində ABŞ Prezidenti Joe Biden'in bugün ABŞ'da 1915-ci il hadisələrinin il dönümü ilə əlaqədar çıxışında erməni soyqırımı ifadəsini işlətməsi ilə əlaqədar mövqeyini bildirərkən yazıb. Tariximiz haqqında kimsədən dərs alacaq deyilik. Siyasi fürsətçilik, sülh və ədalətə qarşı xəyanət edilir deyə Mövlud Çavuşoğlu ABŞ Prezidentinin bu açıqlamasına etiraz edib. Ardınca Türkiyə Xarici İşlər Nazirliyi Joe Biden'i etdiyi səhvi təcili düzəltməyə çağırıb. Azərbaycan Xarici İşlər Nazirliyi isə bəyanatla bağlı belə şərh verib. ABŞ Prezidenti Joe Biden'in erməni anım günü münasibətilə səsləndirdiyi bəyanatda 1915-ci il hadisələri ilə bağlı tarixi həqiqətlərin təhrif olunması təəssüf doğurur. 100 il bundan öncə baş verən hadisələr yanlış şəkildə təqdim edilərkən, 30 il bundan öncə Ermənistan tərəfindən Xocalıda azərbaycanlılara qarşı törədilən soyqırma hələ də ədalətli qiymət verilməməsi qərəzlilik və ikili standart nümunəsidir. Qeyd edək ki, Azərbaycan müxalifət mənsublarından hansısa hələ ki rəsmi bəyanatla çıxış etməyib.